Lazımı şərait olmadığına görə, həm də maliyyə imkanlar olmadığına görə partiyanın fəaliyyət dayandı, elə fəaliyyət göstərmir. Həm də səhətimdə də müəyyən problemlər olmuşdu, onunla biraz başım qarışmışdı. Və indi şükürlər, hər şey yaxşıdır. Yəni, artıq sosial şəbəkədə çıxış eləyirik, iştirak eləyirik. Yəni, müzakirələrdə iştirak eləyirik. Gündəlik o qaldırılan problemlər hansı ki cəmiyyətdə var, onlar da öz mövqeyimizi bildiririk. Bu belə, yəni, bir də ki, siz gənclərə daha çox biz meydan verməliyik ki, biz vaxtilə indi yaxşı pis müəyyən fəaliyyət göstərmişik. İndi bu gənclər sözlərində isimlər. Ölkədə bizim arzulamadığımız proseslər baş verir. Hansısa yəni götürürsənsə istər səhiyyə olsun, istər təhsil olsun, istər hüquq mühafizə sahəsi olsun, hamısı bərbad vəziyyətdə insanların haqları da kütləvi sürətdə pozulur və bu insanların hüquqlarını qorumağa borclu olan dövlət orqanları istər prokurorluq olsun, istər polis olsun, istər məhkəmə olsun, insanların hüquqları nəinki qorumur, nəinki onların pozulmuş hüquqlarını bərpa eləmir. Əksinə, onlar da bir tərəfdən insanların hüquqlarını pozurlar. Az çox prokurorluq sistemində işləmişəm. Bir müddət 5 il hüquq mühafizə orqanlarına nəzarət edən parlament komissiyasının məsələn, müavini kimi, bir arada şöbə müdürü kimi iştirak eləmişəm. Yəni, belə hallar olmayıb. Aydın Caniyev hansısa bir təhqiramiz söz deyib, o saat ona reaksiya verib, götürüb onu 30 sutka veriblər. Bu tərtərdə minlərlə insanların həyatı məhv eləyiblər. Tərtər hadisələrində. Prokurorluq üstündə hara baxıb onlar. Şəxsən mən başa düşürəm indi ölkənin rəhbərliyini, xüsusən İlham Əliyevin vəziyyətini başa düşürəm. Çünki hər tərəfdən Azərbaycana baskıları var. Təkcə Ermənistan artıq düşmənçilik eləmir. Eyni zamanda İrandır, Fransadır, digər ölkələrdir. Rusiya özü də Azərbaycanın düşmən mövqedədirlər. Biz çox istərdik ki, belə məqamda biz də onun dayağı olaq. Biz də nəsə bir o müsəlləh əsgər kimi hər hansı bir tapşırıq yerinə yetirək ki, bizim bu dövlətə, ondan sonra bu dövlət başlarına birer baskılar olmasın. Adamlar elə bizi o vaxtdan tanıyırlar, Kınas kimi müraciətlər olur, çalışı imkan daxilində onlara hüquqi yardımlar eləyək, kömək eləyək, təmənasız kömək eləyir, onlara məsləhətlər verir. Ondan başqa, məsələn, mənim özümün başıma, səhətimlə bağlı başıma mənim problemlər gəldi. Biz təəssüf ki, hər şeyə vaxtımız olur, səhətimizə baxmağa vaxtımız olmur. İndi o təcrübədən keçmişəm deyə, ona görə indi bir kitab hazırladım. Bu dəqiqə çapdadır. İnşallah, yəqin ki, fevralın 1-ci 10 günündə o kitab alacaq. Sağlamlığın və xoşbəxtliyin 999 qızıl qaydası. Orada həm sağlamlığın söhbət gedir, həm biznesdən, biznesin uğuruna söhbət gedir, həm ailə xoşbəxtliyindən söhbət gedir. Təsəvvür elə ki, məsələn, orada oxursan, 100 yaşlı insanlardan 100 dənə məsləhət. Sən ondan məsləhət alırsan ki, bəli, sən necə eləyibsən ki, 100 il yaşayıbsan? Yəni, bu mənada, indi o, elə biləm ki, o kitab çox adamın sən xeyir verəcək. Bizim xilasımız, biz deyirəm, xilasımız insanların maarifləndirməsindədir. Bizim gələcəyimiz bundan asılıdır. Əgər biz bu insanlarımızı maarifləndirə bilsək, ona başa sala bilsək ki, sən öz hüquqları qorumağa borursan, onda bizdə hər şey yaxşıdır. Ondan sonra yuxarı eşalon, yuxarı dəstədə məcbur olacaq onların hüquqlarının pozulmasına imkan verməyəcək. Pandemiyaya qədər İranın bizə münasibəti yaxşı idi. Heç bir problem yox idi. Yəni, bu mənada, hətta ki, indi olsa, bəli, indi getmərəm. O vaxt, 2000-ci illərdə, hətta 19-da, 18-də, 15-də, 15-ci ildə məsələn, gedir, deyora. Və onlarda həm müalicə keyfiyyətlidir, həm qiymətlər aşağıdır, müayinənin də qiyməti aşağıdır, müalicənin də qiyməti aşağıdır, dərmanların da qiyməti aşağıdır. Bu. Türkiyədə mən hesab eləmirəm ki, səhiyyə o qədər də yaxşı inkişaf eləyib. Türkiyədə çoxlu o sahədə alverçilər var, dələduzlar var. Amma orada, İranda, əksər yerlərdə Avropada təhsil almış həkimlərdir. Burada gedirsən həkimə, bizdə həkimlər qapıdan gedin, sənə müştəri kimi baxırlar. Sən onların potensial müştərisisən. Əs-salam. Bir deməyə qədər mətbuat yazmışdı ki, hər ildə Azərbaycandan İrana 1 milyon əhali gedir, 1 milyon. Sən hazır o 1 milyon insanların, əgər görəndə taşı bir 1000 manata, 2000 manata onların pulları vuranda görə nə qədər pul eləyir? Sən burada elə şərait yazıq, qoy pul Azərbaycanın büdcəsində girsin. Niyə İranın büdcəsində girməlidir ki? Niyə Türkiyənin büdcəsində girməlidir? Ona görə burada bizim tanınan adamlarımızın hansı özü ya ailəsi, övladı burada müayinədən keçir, müalicə olunur? Hamısı qaçır xaricə.
Sizin yalandan hər bir dənə bir dənə klinika yaratmağının dövrü elə bir şərait olmalı ki, elə bir qiymətlər olmalı ki, cəmaata əl çatan olsun. Ona görə də yəni hesab edirəm ki, Azərbaycanın Türkiyədə, İranda, Rusiyada bu sahədə çatması ilə çox vaxt lazımdır. Heç kəs kefindən getmir. Sən gedirsən ora, əziyyət çəksən, yol xərci çəksən, oteldə qalırsan, yəni düzdür, mənim orada dostlarım var. Yəni onlar biz ailəvi dostlarıq, onlar bizə gəlir bura. Biz onlara gedirik, mən gedəndə oteldə qoymurlar elə bir başa. Onlar da qalır. Hətta gəlirlər Astaradan, məsələn, Kərəcdən, Tehrandan gətirirlər, gəlirlər Astarada götürürlər mənə gedirlər. Amma söhbət hep məndən getmir. Sən İrana, İranın büdcəsinə gedən o pulu, elə bu Azərbaycanın büdcəsinə qalsın da. Bu imkanlar olsa, maliyyə imkanları olsa, çünki ofisi saxlamaq üçün bir də deyirəm, maliyyə lazımdır. Sonra işçiləri saxlamaq üçün maliyyə lazımdır. İndi əgər olsa, yəqin ki, biz fəaliyyətə başlayarız.